Axşamınız xeyir. Yanvar ayının 11-inə olan hava məlumatını izləyirsiniz. Milli Hidrometeorologiya Xidmətinin məlumatına görə Respublika ərazisində havanın yağmursuz keçəcəyi gözlənilir. Bəzi rayonlarda duman olacaq, qərb küləyi əsəcək. İndi isə bölgələrimizdə olan hava durumu ilə tanış olaq. Naxçıvanda temperatur gecə 1-2, gündüz müsbət 3-7 dərəcə arasında dəyişəcək. Şərqi və Qərbi Zəngəzurda hərarət gecə -1-4, gündüz 1-2 dərəcə şaxtanı göstərəcək. Göyçə mahalında gecə -1-2, gündüz 1-3 dərəcə isti olacaq. İrəvanda termometrlər gecə 1-2, gündüz müsbət 4-9 dərəcəni göstərəcək. Qarabağ, həmçinin Daşkəsən-Gədəbəydə temperatur gecə -1-4, gündüz 1-2 dərəcə şaxta arasında dəyişəcək. Qazaq, Tovuz, Axistafada havanın yağmursuz keçəcəyi ehtimalı var. Gecə 1-2, gündüz müsbət 1-4 dərəcə olacaq. Mərkəzi ara rayonlarında havanın temperaturu gecə 0-1, gündüz müsbət 1-5 dərəcə arasında dəyişəcək. Şəki-Zaqatala bölgəsində gecə 1-2, gündüz 1-3 dərəcə isti olacaq. Dalıq-Şirvanda termometrlər gecə 1-3, gündüz 4-7 dərəcə istini göstərəcək. Qubaq-Xaçmaz bölgəsində gecə -1-4, gündüz 1-2 dərəcə şaxta olacaq. Lənkəran-Astara bölgəsində hərarət gecə 1-3, gündüz 4-7 dərəcə isti arasında dəyişəcək. Bakıda və Abşeron yarımadasında havanın dəyişkən buludlu olacağı, arabir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Şimal küləyi əsəcək. Havanın temperaturu gecə 1-3, gündüz müsbət 4-7 dərəcəni göstərəcək. Gəncə şəhərində havanın yağmursuz keçəcəyi gözlənilir. Gecə 2, gündüz 4 dərəcə isti olacaq. Hava haqqında məlumatdan xəbər tutduz və sonda qeymimə görə Gəncə Molun 2-ci mərtəbəsində yerləşən Lady Şar mağazasına təşəkkürümü bildirirəm. Sağ olun, salamat qalın. Thank you.